Əlbaba müəllimin böyüklüyü ondadır ki, sözlərə uyğun hərəkət edəcək. Salam əziz tamaşaçılar, xoş gördük sizi əziz rəqs sevənlər. Yeni-yeni rəqslərimizlə, sənətkarların məlumatları ilə yenidən efirdəyik. Bugün biz Nazlana-Nazlana rəqsindən danışırıq. Elə isə başlayaq. Sizinlə mənəm, Tahir Eynullayev. Aliyə xanım, bugün biz Nazlana-Nazlana rəqsindən danışırıq və mən bilirəm ki, bu rəqs sizə çox yaxın bir rəqsdir. Və çox istərdim ki, ondan başlayaq, bu rəqs neçənci ildə yaranıb, neçənci ildə bizim tamaşaçılara, səhnəyə təqdim olunub? Azərbaycan qadınlarına, Azərbaycanın gözəl xanımlarına həsr olunub. O mahnını, o rəqsi, o yazını necə sevməmək olar? Burada deyir, ay qız, nazlana, nazlana, dur gəl, nazlana, nazlana, sən gəl, nazlana, nazlana. Gör, nə sözlər var. Mən dünyanı gəzmişəm. Bütün aləmi, Avropanı, Asiyanı, Ərəb ölkələrini, Afrika ölkələrini, bütün SSR-nin bütün respublikalarını. Keçmiş. İnanın, düz deyirəm, Azərbaycan xanımlarından gözəli yoxdur. Ona görə o rəqs hələ bir ki, öz gözəlliyi ilə bizim əsl Azərbaycan xanımlarınıza uyğun bir rəqsdir. Bütün rəqslər gözəldir. Uzun dərədir, innabudur, nazlanadır, suitalardır, dünya xalq rəqsləridir. Amma nazlana rəqsi elə Azərbaycan xanımlarına uyğun rəqsdir. Nizami müəllim, biz bugün Nazlana-Nazlana rəqsinə müraciət etmişik və çox istərdim ki, siz bu rəqsin musiqisindən bizim tamaşaçılara məlumat verəsiniz. Nazlana-Nazlana rəqsi bildiyiniz kimi bizim mərhum, böyük, həm bəstəkar, həm müğənni Qulasiyova məxsusdur. Qulasiyova sözləri də səhv etməmsə Aşıq Alınımdır. Bəli. Bəli. Onsuz da bizim bütün musiqilərimiz, bütün yaradıcılığımız ozandan gəlir, aşıqdan gəlir, eldən gəlir. Qulu müəllim bunu bəstələmiş və özünə məxsus da ifa tərzi var idi. Bəli, bəli. Bu musiqiyə bizim böyük sənətkarlarımız çox müraciət ediblər. Belə ki, müğənnilərimizi mən əksəriyyətini saya bilərim adlarını, ona görə ehtiyac yoxdur. Çünki o illərdə ki, musiqi yaranmışdı, təbii ki, Əlbaba Məmmədovun, Qulu Əsgərovun, bir çox müğənnilər bu musiqini arasında bu mahnı da məxsus özünə xüsusi yer tuturdu. Bəli. Və bu rəqqaslarımızın da diqqətindən qaçmadı bu musiqi. Fikirləşdilər ki, bunu gözəl bir rəqs yarana bilərik. Qəşən bir buket də alınlar. Və bizim də rəqsimizin, mən deyərdim ki, təməl daşı qoyanlardan biri mərhum sənətkarımız, Respublikamızın xalq ərsi Əlbaba Abdullayev müraciət edir həmin bu musiqiyə. Musiqi özü şur müqamı üzərindədir. Çox da həzin, belə ürək yatan bir musiqidir. Və müraciət edib Əlbaba müəllim, sözsüz ki, qadınlar üçün bunu rəqsi qurub, düzəldib və qəşəng də mizanlar qurub, qəşəng də orada lazımi yerdə bütün hərəkətləri yerli yerində vermişdir. Əlbaba müəllimin böyüklüyü onu dedi ki, o rəqsi görürdü. Kremlin Qurultaylar Sarayında Azərbaycan incəsənət nümayəndələrini alqışlayırlar. Bir neçə gündür ki, Azərbaycan artistlərinin konserti müvəffəqiyyətlə keçir. Azərbaycan Dövlət Filarmoniyasının əməkdar kollektivi Nazlana-Nazlana rəqsini ifa edir. Solist Roza Cəlilovadır.
Menden ayağı kesen güzel, menden ayağı kesen güzel. Dur gel nazlana nazlana, hanım nazlana nazlana. Aşığından sen güzel, aşığından sen güzel. Dur gel nazlana nazlana, hanım nazlana nazlana. Sen gel nazlana nazlan, ceylan nazlana nazlana. Hanım nazlana nazlana, bana nazlana nazlana. Alixan, baxın, Əlibaba müəllimin böyüklüyü ondadır ki, sözlərə uyğun hərəkətlər seçib. Sözlərə uyğun müxtəlif şəkilləri düzəldib və kütlə rəqsidir, xanımların kütlə olaraq rəqsidir. Bəli, 14 qız oynayırdı, 14 qız. Və bir solo ifaçısı. Biri solo. Alixan, gəlin bu solo ifaçıları, mən biləni ilk olaraq solo ifaçısı Roza xanım Cəlilova olub, bizim xalq artistlerimiz Roza xanım Cəlilova. Ondan sonra kimlər ifa edib? Ondan sonra Nailə xanım Mahmudova, Azərbaycan Respublikasının əməkdar artisti. Onları qəni-qəni rəhmət diləyirəm ona. Çox gözəl xanım idi. Ondan sonra mən özüm ifa elədim. Siz, aha. Məndən sonra Afaq Məlikova var, Zemfira Həsənova. Bəli. Nisə xanım Rəhimova. Rəhimova, ay sağ olun. Bu rəqsi, yəni proqramda olarkən, sonda bunu Rəna İbrahimova ifa edib. Və təəssüflər olsun, hal-hazırda bu rəqs proqramda yoxdur. Amma onu da qeyd edək ki, siz bir çox ansambllarda bu rəqsi yaşadmışsınız. Bəli. Hansılar, hansı ansambllar idi? Mən Zəriflik ansamblında 10 il işləmişəm. 10 ildə mən Nazlana rəqsini qurmuşam. Əlibaba Abdullayeva necə qurmuşdu, elə. Bəli, ilk quruluşunda necə gedir? Yəni, bir dənə hərəkət oradan dəyişmək olmaz. Nə üçün? Çünki mən o böyük sənətkardan artıq düzəldə bilməzdim ki. Bəli. O qədər o rəqsin hərəkətləri, mahnıya, gözəlliyə uyğun idi ki, onu necə dəyişmək olar? Bəli. Sevindirici xaldır, həm siz, həm müəllimlər bu rəqsi yaşadıb. Çünki çox gözəl bir rəqsdir. Baxın, indi müəllimsiz və bilirəm ki, siz rəqslərə də çoxlu müraciət edirsiniz, tələbələrə öyrədirsiniz. Çünki onlar bilməlidir, bu bizim tariximizdir, bu bizim mədəniyyətimizdir. Maraqlıdır mənə, tələbələrə bu nazlana-nazlana rəqsindən məlumat verirsinizmi? Yəni, baxıblarmı, öyrənirlərmi, maraqlanırlarmı? Bir dənə söz deyim sizə, Tarim müəllim. Bu rəqsin özü bir başqa aləmdir. Musiqi də başqa aləmdir. Musiqi də, bax, məhz bu nazlana-nazlana musiqisi bir hissə isə dənə-dənə bölünür, ayrılır. Öz-özlüyündə oxunur o mahnı rəqs kimi. Həm o hərəkətləri görürsən, həm orada bax, bizdən ayaq, süzən, gözəl. Bu görürsən, hissə isə, istər-istəməz adamı oynadır. Bəli. Və orada məcbur edir ki, sən onu diqqətlə qulaq asasan, o sözlərə görə o hərəkətlər olsun, sözə görə o mizanları qurasaq. Nə bilim, uyğunluq. Bu çox gözəldir. Biz bu dərsləri keçirik. Nəinki tək bu. Digər rəqslərimiz də var. Alixan, bir məqam var o rəqsdə. Həmişə maraqlı gəlib həm tamaşaçılara, həm mən artıq bilirdim onu. Xanımlar rəqsin artıq o kulminasiya nöqtəsində görünməyən bir yerdən balaca yaylıqlar çıxardı və hər bir iki əldə balaca yaylıqlar olur. Amma ilk olaraq o yaylıqlar görsənmirdi. O yaylıqlar tamamilə gizlənmir. Bir səhnə arxasında bu arxalıq ki, yoxdur. Bəli. Onun içərisinə salırdıq. Bir
balaca ucu görükürdü. Aha. Biz cərgə ilə elə rəqsin hərəkətləri var ki, əyləşəndə orada bir məqam var. Aha. Deməli, əlimizi atırdıq buradan. Biri çıxdı. Əlimizi atırdıq buradan. İkincisi çıxdı. Sonra o yaylıqlarla başlayırdıq rəqs eləməyə. Çox gözəl bir məqam idi. O da çox gözəl təəssürat bağışlayırdı. Sonra orada çox gözəl hərəkətlər var idi. Qızlar birinci çıxırlar iki tərəfdən. Aha. Nazlana, süzə-süzə. Bəli. İndi süzmək bizim qızlara yaraşırdı. Orada dalğavari hərəkətlər var idi. Orada salis çıxan vaxtda 14 qız idi. Diaqonal deyirik bilə. 14 qızlardan 4-4-4-4 diaqonal formada bəli. Birləşirdi. Salisti qarşılayır, fırlanır. Yol göstərirdi. Sonra orası da qarşılayır, yol göstərirəm. Axırda bu salist aparır elə bir dalları aparır, özü qalır ortada. Bəli. Və orada başlayır gözəl bir hərəkətlər eləməyə. Rəqsin içində ay qız, nazlana, nazlana. Bəli. Sən gəl, nazlana, nazlana. Ay qız, nazlana, nazlana. Sən gəl, nazlana, nazlana. Bəli. Bir, iki, üç, dörd. Aha. Belə çox nəcək. O hörükləri belə görsədir. Sonra hörüklərimizi göstərirdi ki, bax, belə gözəl bizim saçlarımız, hörüklərimiz var. Bunlar hamısı göstərilirdi. Axırda da belə dalğavari bir hərəkətlərlə gedirdik. İnanın. Zalda ki, biz süzürdük belə, əl gedirdi bu. Sözsüz. Xarici ölkələrdə, Avropada, Asiyada, Ərəb ölkələrində, Rusiyada, Çaykovski zalda mıydı? Haranı deyim sizə, hər yer o rəqsi çox gözəl qarşılayırdı. Nizami müəllim, baxın, mahnı və rəqs ansamblında bu rəqs ilk olaraq yaranıb, qurulub və orada mütləq bu musiqini, bu mahnını xor ifa eləyirdi. Bəli. Və orada salist var idi mi, yox idi mi, yəni o musiqidə, nazlana rəqsindən? Mən sizə deyim də, əvvələ vaxtım çatmaz, Allah rəhmət eləsin. Sizin atanız, Ramiz müəllim Eynullayev, o nəsildən olan nümayənlərdə dinlənilsiniz, daha dəqiq deyərdilər. Ancaq mən bildiyim qədər, o vaxtın devrində xormester deyirdilər. Xormesterimiz Azbomu müəllim idi. Bəli. Azbomu müəllim vaxtında. Bəli. Onları mən görmüşəm. Mən özüm işləmişəm Azbomu müəllimlə 2 il. Sərasər işləmişik. Və o qızlar həm xor ifa eləyirdi o mahnını. Ortada onu salistlər də oxuyurdular. Aha. Qadın, bizim orada salist müğənnilərimiz vardı xorda. Gözəl ifa eləyirdilər. Və rəqqaslarımız da ki, sözsüz ki, o rəqqası xanım da onu solo ifa olaraq ifa edirdi. Amma onu da qeyd edək, xorun salisti Məmməd Salmanov idi o vaxt. Həmin nazlana-nazlana rəqsində Məmməd Salmanov xorla birlikdə bu rəqsi ifa edirdi və əlbəttə ki, Əlbaba müəllimin qurulusunda. Sonra da ki, az konsertdə o vaxt konsert birliyində də digər müğənnilər buna müraciət elədi. Dediyim kimi, şur muğamının üzərində muğam oxunursa gözəl bir təsnifdir, gözəl bir mahnıdır, ifa olunurdu. Əlixam, nazlana-nazlana rəqsində yenə də iki musiqidən ibarət bir rəqs topluluğu var. Yəni, Əlbaba müəllim xoşlayıb iki musiqini, üç musiqini kompozisiya halında belə quruluşlar çox edir. Bəli, bəli. Və o ikinci musiqi, o elə bir başqa bir musiqidir. Bəli, bəli. Sadəcə olaraq onu dinləyərkən elə bir musiqidir, elə bir... İmprivizə eləyirlər bəzən musiqiləri. Bəli. O rəqsə hələ o hərəkətlər ki, onun beyninə gəlmişdi, xoşuna gəlirdi. Ona görə Cahangirimlə Əlbaba müəllim... O vaxtı bədi rəhbəri idi ansamblın. Bəli. Onlar bunu təşkil elədilər, ona əlavə elədilər. Amma bu muzqa ilə bu sözlər, özünüz bilirsiniz də, Qulu Əsgərovla və Aşıq Alınındı. Amma ona əlavə elinəndən sonra daha gözəlləşdi. Nə üçün ki, orada çox belə... Qəşən kevik hərəkətlər var idi.
biraz temp değişir. Çok güzel böyle. Alexam, siz bu reksi ifa ederken təkcə xor mu ifa edib ya orada salist var idi? Çünkü Roza xanımın ifasında xorla beraber salist Məmməd Salmanov idi. Bəs siz bu yani ifa ederken təkcə xor mu olub ya? Hayır, hayır. Mən ifa eləyəndə elə rəqs təzə qurulurdu. Aha. Təzə qurulurdu, mən də təzə gəlmişdim. Bəli. Bu vaxtı Roza xanım Cəlilova bunun üzərində qurulubdu. Aha. Məmməd Salmanov oxuyurdu və mən uzun illər rəhmətlik Məmməd Salmanov onun ifasını ifa eləyib. Aha. Uzun illər. Sonra da müəyyən vaxtdan sonra orada müxtəlif salistlər olur. Səyərə Hüseynova oxuya bilər. Bəli, bəli, bəli. Cavanşir Əhmədov var Cavanşir, idi orada. Bəli, bəy oxuyub. Orada var idi. Məsələn, bizim vaxtda orada Samir Cabbarov olub, bir də Xuraman Talıbzadə, yəni salistlər olub xorda. Bizdən ayaq kəsən gözəl, bizdən ayaq kəsən gözəl. Dur gəl nazlana, nazlana, bala nazlana, nazlana. Aşiqindən küsən gözəl, aşiqindən küsən gözəl. Dur gəl nazlana, nazlana, bala nazlana, nazlana. Sən gəl nazlana, nazlana, dur gəl nazlana, nazlana. Ceyran nazlana, nazlana. Selman Acıyev deməli musiqi hissəsinə baxdı. Yəqin ki orada məsləhət ediblər. O rəqsin tələbatından uyğun olaraq gözəl alınmasına görə istifadə edirlər. Amma indi bak, danışdıqca yadıma düşür ki Cangir Cangirov yəni Qılman Salahovdan sonra Cangir Cangirov bir çox müddət ansamblın bədii rəhbəri işləyib və yəqin o tandem Əlbaba müəllimdən Cangir müəllimə yəqin onlar birlikdə çox gözəl. Sən bilirsiniz mən Əlbaba müəllimlə cəmisi 2 il çalışmışam. Bəli, bəli. Allah rəhmi mərhum Əlbaba müəllim böyük sənətkar idi. Əlbaba müəllim mənim üçün rəqs məktəbinin üçün böyük bir məsəl akademik idisə, mən artıq o akademiyanın şöbələrini də burada keçirdim hamısını. Necə deyərlər, burada da rəqsin sirlərini öyrəndim. Qafqaz xalqlarının milli rəqsləri idi, Azərbaycan milli rəqslərimiz idi. Tez-tez qastrol səfərlərində olur və bu rəqsə bizim ansamblda müraciət eləmişlər. Qastrol səfərlərində qızlar oynayırdı bu rəqsi də. Danimarkada, Kopenhagen'də. Deməli, biz qastrol səfərində idik. Orada ölkə bilirsiniz də necə? Bəli, bəli. Onlar çox böyük ulduzlar görüblər. Görmək də istəmirlər, toxdular o barədə. Elə kollektivlər olub ki, çox görkəmli, çox belə məşhur. Amma gedib uğur qazana bilməyib qayıdıblar. Qayıdıblar. Bizə dedilər Moskvada, deməli, dedilər bizə arxayın olmayın. Birdən xoşlarına gəlməsə, sizi qaytara bilərlər. Biz bu başdan sizə deyirik. Çətin idi o vaxtlar, bəli. Dostluq cəmiyyətində bizimlə həmişə söhbətlər gedərdi Moskvada, xaricə göndəriləndə. Düzdür, hər halda o elə deyəndə bizim ürəyimiz birdən belə oldu da. Necə yəni, bu cür Azərbaycan rəqsləri orada getməsin. Neysə yola düşdük. Birinci konsertdə yalnız gəlirlər, zalda əyləşirlər bir 200 nəfər. Komissiya kimi. Baxırlar, bəli. Baxırlar, xoşlarına gəldi. Telefonla bütün şəhərə, aləmə yayılır. Bir-birlərində xəbər edirlər. Xoşuna gəlmədi, səssizcə durub gedirlər, deyir, gedin evinizə. Belə, bizim də konsert gündüz oldu birinci. Aha. Gündüz biz bu proqramı yavaş-yavaş proqramımız gedə-gedə, bunlar da oturublar axı. Bəli. Belə bil, oyandılar. Yatmışlar, elə bir oyandılar. Ayağa durdular, əl çaldılar, ora qışqırdılar. İnanın olduğunu deyirəm. Nazlana-nazlana rəqsi var idi orada bəli, proqramda. Bəli, bəli. Mən bütün rəqslərdən danışıram. Nazlanadan, Vaqzalı Mirzəyi, Uzundərə, Suitalar və s. Yəni, bunları nə təcrübləndirirdi? Bir də görürlər ki, bizim geyimlər, bu silsilələr, bu bəzəklər, bəli. Bu gözəl, bu uzun, qəşəng milli geyimlər, təzə geyimlər geyindirmişlər bizə, çəkməyəcən.
saçlara can, bütün hamısı nur kimi idi. Bəli. Bir de gördük bunlar el, akşam üstü. Biz de daha sevindik de. Akşam üstü o tiyatrın qabağında iri bir dənə afişə vurmuşlar özləri. Böyle Suit Azərbaycanda mən deyənmişəm, böyle rəhmətlik Əliyağa da, yani böyle büyük bir yekə afişə deyənib orada. Biz deməli gəldi, zal bax dolu. O kadar cəmat bütün ölkəyə xəbər veriblər və bizi əlavədə saxladılar biraz orada. Böyük uğurdu. Üstəgəl, bütün ölkəyə xəbər çatdı ki, belə bir ansambl gəlib. Bunların geyimləri, bunların ancaq ayaqları görsənmir, deyir. Bağlıdırlar. Bunlar deyir, yəqin tez-tez rəqs eləyə bilməzlər də, belə. Bəli, süzürlər. Süzürlər çoxunu. Bəli. Konsertin axırında gördük ki, onların qəşəng ayaqları varmış. Aha. Rus rəqsini ifa elədilər. Dünya başqa xalqların dünya xalq rəqslərini ifa elədilər və onların çox xoşuna gəlib. Bəli. Ali xanım, elə bizim qonağımız Nizami müəllimlə siz nazirləmə rəqsini hansı ölkə idi o? Siz hansı bir gastrol səfərinə gedmişdiniz? Polşa. Polşa idi. Polşa idi. Zelenaya Gora. Nizami müəllim, fürsətdən istifadə edib, yəni bilirəm ki, siz hazır gəlmişsiniz, alətlə gəlmişsiniz və sizin nağara ifaçınız, dostunuz da gəlib. Nazım müəllim, Nazım Əskərovu da təqdim eləyək və sizin ifanızda həmin bu nazlana-nazlana rəqsin musiqisini dinləyək. Başlı, məmniyyətlə. Təşəkkür edirik. Ali xanım, çox sağ olun, ətraflı məlumat verdiniz, çox sağ olun ki, gəldiniz və biz həmişə bizim verilişimizdə sizin kimi sənətkarları görməyə çox şadıq, sevinirik və yenə də sizə böyük təşəkkürümü bildirirəm ki, siz bu sənətdə varsınız və siz bizim tamaşaçılara gözəl bir məlumatlar verirsiniz. Çox sağ olun, çox razıyam. Azərbaycan televiziyası AzTV mənim ana yurdumdur. Ana televiziyamdır. Çünki bəli. Orada mən 13 yaşından rekord deyirdilər. Bəli. Orada çıxmışam birinci dəfə. Novruzu rəqsini ifa eləmişim. Bəli. Öz fəaliyyətdə. O vaxtdan bəri indiyə qədər biz qabağımızdayam. Çox sağ olun ki, siz varsınız. Çox sağ olun. Bugünə bu qədər. Rəqs hərəkətdir, hərəkət isə həyatdır. Rəqsi sevin, rəqsi qoruyun, sağ olun, sağlıqla qalın.